Salam, Hüseyin TV izleyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Bəli, artıq Zakir Qaralovun qardaşı Tahir Qaralov həbs olunub. Həbs nədən ibarətdir? Gürcüstan vətəndaşına hədə qorxu gələrək və onu öldürəcəyini bildirərək onu suqəst etməklə hədəliyir. Və həmən bu Gürcüstan vətəndaşı Kamran Əliyevə müraciət edərək bildirib ki, Zakir Qaralovun qardaşı onu ölümlə hədəliyir. Və dünənlərdə Tahir Qaralova cinayət işi açılıb və həbs olunub Tahir Qaralov. Bəli, bu rejimin artıq bilirsiniz ki, böyüyüb başa çatdırdığı insanlar, vəsfə verdiyi insanlar vurulduqdan sonra bütün əmlakı əllərindən alınır. Və biznesləri də həmçinin, hansı ki o insanlar qorxmurlar, onların əlində şantaj edilici materiallar yoxdur. Bəli, Zakir Qaralov da belələrindəndir. İndi də Zakir Qaralovu vurublar və onun bütün mülkünə müsadirə qoyulacaq və çox güman ki, Zakir Qaralovun da həbsi gözlənilir. Amma qardaşı artıq %100 həbsdədir və yeni məlumatları izləmək istəyirsinizsə, buyurub Hüseyin TV-ni izləyin və kanalımıza abunə olun, dəstək olun. Və bu yaxınlarda ola bilsin ki, sabah səhər tezdən Adil Əliyevin killeri haqqında sizə danışacağım və onun şəklini sizə göstərəcəm ki, Adil Əliyevin killeri kimdir və Adil Əliyevlə hansı işbirliyində olub. Kanalımızı izləyib, bəyənməyi unutmayın. Sağ olun.